maalesef. Kendin tarihi çok kadimlendi. Esirikler esirikler bu derya. Bu deryada? Evet, derya esirikler esirikler. Şahin adı da esirikti. Türk menşeli sözdü. Biz Türk'ü yazdık. Türkçetken mutlaka Sovet ve kahraman adalanlardan biri de Mestan Aslanoğlu Ergin. Mesela halk şairinde? Yok. Yok. Aslanoğlu. Sovet ve kahraman. Mestan Aslanoğlu Ergin. Mektep de onun adına da Mestan Ergin var. Şairimiz de var. O şair de var. Ümumiyyətlə deyirlər ki, məsələn, Oğuz rayonu Dədə Qorqud dastanına nəsə bağlılığı var, Oğuz eli gedir. Siz Türk mənşəli dediniz, yəni mən həmin sözə qüvvət verirəm. Çeviri